Salam, hər vaxtınız xeyir olsun. Bu günləri dövlət qulluğu imtahan modelinə tam uyğun olan suallardan təşkil etdiyim, hazırladığım bir sınağın izahını vermək istəyirəm. Qeyd edim ki, hal-hazırda dövlət qulluğu avqust imtahanı üçün intensiv qruplara qeydiyyat davam edir. Bu intensiv qruplarda siz 10 gün ərzində çox sayılı sınaqlar işləyərək nəticələrinizi yüksəldə, uğur qazana bilərsiniz və imtahan modelində suallarla tanış ola bilərsiniz. İndi isə keçək sınağımıza. Sualların hər birini ətraflı şəkildə izah edirəm. Aha, deməli, frazoloji birləşməsinin bizdə aralarından su keçmir. Frazoloji birləşməsinin sinonimini istəyir. Əvvəlcə onu qeyd etmək lazımdır ki, frazoloji birləşmələrin sinonimi, antonimi və amonimi mütləq frazoloji birləşmə olmalıdır. Tutalım, ağzına su alıb oturmaq, biz frazoloji birləşməsini veririk, düzdür. Bunun antonimi kimi, bu susmaq deməkdir. Antonimi kimi biz buna çox danışmaq verə bilmərik. Antonimi kimi verməliyik, dil-dil ötmək. Yəni, bu məqamlara mütləq diqqət edək. Aralarından su keçmir, yəni mehribandılar. Amma mehriban olmaq, dostluq etmək, bunlar frazoloji birləşmə deyil. Biz frazoloji birləşmə kimi onu götürərik ki, can deyib can eşitmək. Yəni, bir-birləri ilə çox yola gedirlər. Dincəlməmsiniz sözündə neçə şəkilçi var? Bu tip suallarda diqqətli olun. Soruşa bilər sizdən leksik və qramatik şəkilçilərin sayı. Dinc sözün kökü, dincəl, leksik. Dincəlməmsiniz, mamə inkarlıq şəkilçisini. Dincəlməmişsiniz, miş keçmiş zaman şəkilçisi, siniz isə şəxs sonluğu şəkilçisidir. 1, 2, 1, deməli 1, 2, 3, 4, 4 dənə şəkilçi var, sadəcə bizdən leksik qramatik soruşmur. Hansı cümlədə say işlənib? Bilən yadınızda saxlayın, say və zərf bir-birinə çox oxşuyur, say ismin qarşısında gəlir, zərf hərəkətlə bağlı olur. Və hər bir, iki, üç sözünü görüb sevinci olub say götürə bilmərik. Çox çəkdim. Burada çılmalıydı bu. Burada feilin qarşısında gəlir, bu olacaq zərf. Bir dayan, bir burada say deyil, ədatdır. Çox dedim, feilin qarşısında gəlir. Yenə də say, say deyil, zərfdir. Zərf yazmaq istəyirdim. Aha, say deyil, zərfdir. Sonra bir neçəsi, yəni baxın, burada artıq birbaşa saydı. Ona görə biz bunu say olaraq götürə bilərik C variantını. Bir bax, burada da 1-2 ilə əvəz edə bilmirik, olur ədat. Yadınızda saxlayın ki, bir sözü say və ədat kimi işlənə bilər. Ədat olduqda onu 2 ilə əvəz edə bilmirsiniz. Bir dön bizim Bakıya bax bu şəkildə. Şərt şəkildə olan feillər. Bu mövzu birbaşa feilin sadə şəkillərinə aiddir. Bu haqda video kanalımda video dərs var. Feilin 6 dənə sadə şəkli var. Əmir şəkli, arzu şəkli, lazım şəkli, vacib şəkli, şərt və xəbər şəkli. Biz bilirik ki, feilin şəkilləri, feilin ya kökü, ya da başlanğıc forması üzərinə artırılmalıdır və mütləq feil üzərinə artırılmalıdır. Ya başlanğıc forma üzərinə, yəni qramatikdən yox, ya da kök üzərinə. İndi, bax, burada adamsansa, sağını burada görüb sevincə şərt şəkil götürməyin. Bu isimdir, bu isə hissəciyidir. Götürə bilmərik. Səni gəlirsənsə, biz burada səni görüb sevincə olmayın. Amma burada ir var. Bu ir zaman şəkilçisidir. Yəni, bu sözdə zaman şəkilçisi varsa, deməli, həmin söz xəbər şəklindədir. Bu isə hissəciyidir. Ona görə bunda silir. Bu hissə biraz aidin olmazsa, sizə var bu haqda geniş dərs. Yaxşı olar, baxasız. Səni sevəcəyim, sən sevməsən də, səsə, yenə, burada götürə bilərik, sev, sevmə, inkarlıqdan sonra işlənə bilər. Ona görə burada səsəni biz götürə bilərik. Eşidirsə, yenə də səsəni görməyin burada, sevincəyə olmayın. Eşidir isə, burada ir zaman şəkilçisidir. Zaman şəkilçisi bərabərdir xəbər şəklinə. Bu, xəbər şəklindədir. Bunu da götürə bilmirik. Səni deyib gəlsə, hə, burada gəl isə deyə bilmirəm artıq. Kök üzərinə artırılıb. Həqiqətən də bu şərt şəklidir. Ona görə bizim düzgün cavabımız olacaq 3 və 5, yəni C variantı. İsim, isim sxeminə uyğun gələn. Yəni, hər iki tərəfi isim olsun. Həmin əvəzlikdir. Yaşıl sifətdir. Xeyli saydır. Fəlsəfi sifətdir. Və salam qaldı C variantı.
Birində söz birlər, cümlələrdən birində sözün sırası pozulmuyub. Ağlayır gözümdə. Bax, cümlədə əslində xəbər cümlənin sonunda gəlməlidir. Ah çəkir cümlə, xəbər cümlə. Ümumiyyətcə, Azərbaycan dilində cümlə quruluşu var. Mübtədə əvvəldə, xəbər axırda olmalıdır. Duymuram ağacılar açsa da çiçək. Bax, burada olmalıydı. Bunda səhvdir. Tay nəyim qaldı ki? Nəyim qaldı cümlənin axırında olmalıydı. Bu baxımdan bir dənə düzgün cavabımız D variantı olacaq. Hansı sual cümləsi yalnız intonasiya ilə? Sual cümlələrini ümumiyyətcə bağlayan, yəni yaradan 3 vasitə var. Sual intonasiyası. Yəni sən sual cümləsini sual intonasiyasından deyirsən də, məsələn, sabah gəlirsən, bu nəqli cümlədir. Amma belə desəm, sabah gəlirsən, bu artıq birbaşa olur sual cümləsi. Və nəyin vasitəsi ilə yaranan intonasiya? Sonra, bizə kömək edən vasitələrdən biri də sual əvəzlikləridir. Bəs, üzrəm, kim, niyə, necə, nə zaman və s. Və sual ədatlarıdır. Bəs, məqər, yəni, mumi-mumi. Burada mumi-mumi sual ədatı var. Niyə sual əvəzliyi var? Mı ədat var. Kim sual əvəzliyi var? Və sualın bu baxımdan düzgün cavabımız iyi variantı olacaq. İlə cümlələr ola bilər ki, həm sual intonasiyası, həm sual əvəzliyi, həm sual ədat işlənər və bu cümlələr kompleks sual cümlələri adlanacaq və tez-tezdə qarşımıza çıxır. Növbəti sualımız həmcins təyinli cümləni istəyir. Həmcinslik odur ki, bərabər hüquqlu olsun, yəni eyni cümlə üzvü ilə əlaqələnsin. Bizdən də həmcins təyinlisidir. Yəni, biz elə bir cümlə seçməliyik ki, təyinlər olsun və bir mübtədə ilə əlaqə girsin. Məsələn, dadlı, deyirəm, anam dadlı, ləzzətli yeməklər bişirmişdi. Necə yeməkləri bişirmişdi, nəyin yeməkləri, necə yeməkləri dadlı, necə yeməkləri ləzzətli. Yəni, dadlı olan da, ləzzətli olan da yeməklərdir. Baxın, burada ümumiyyətcə A variantında həmcins yoxdur. Əsdi nə, külək, soyudu nə, hava. Kamran, Samir biraz təəccüb, narazılıqla baxdı. Necə baxdı narazılıqla, necə baxdı təəccüblə? Bunu təyinə oxşada bilərsiniz, amma bu təyin deyil, bu zərflikdir. Burada həmçin zərfliklər işlənib, çünki hərəkətlə bağlıdır. Kərim baba çox mehriban, dözümlü mərd idi. Bunu çox vaxt uşaqlar həmcin səyini götürürlər ki, necə idi mehriban, necə dözümlü, mərd. Axı, burada idi var. Yadınızı saxlayın. İdi qoşulduğu sözlə birlikdə cümlə üzvü olur və xəbər yaradır. İsmi və ya feili. Baxır, indi nəyə qoşulur? Mərd idi, dözümlü idi, mehriban idi. Baxın, burada həmciz mübtədalar var. Kim Kərim baba bu getdi? Burada gənc, ahıl, uşaqlar baxır, fikirləşirlər, necə gənc, necə ahıl, amma bunlar həmciz mübtədalardır, gənclər, ahıllar, orta yaşlılar, ona görə bu getdi. Qalır C variantı, soyuq və şaxtalı havalar insanları evlərinə çəkilməyə məcbur etmişdi. Məcbur etmişdi nə havalar, necə havalar soyuq, necə havalar şaxtalı. Burada həmciz təyinlərdən istifadə olunur. Geniş adlıq cümlə tez-tez düşür. Geniş cümlə odur ki, orada ümumiyyətcə cümlələr iki cür olur. Geniş və müxtəsər olur. Geniş cümlələr odur ki, geniş cümlələrdə ikinci dərəcəli baş üzvlərlə yanaşı, ikinci dərəcəli üzvlərdən biri işlənir. Müxtəsər cümlələr odur ki, orada yalnız baş üzvlər işlənir. Adlıq cümlələrlə də tanışıq, çünki adlıq cümlələr odur ki, həmin cümlələrdə mübtədə olur, xəbər olmur, yəni mübtədə əsasında formalaşır, daha çox əsər adları, film adları, nə bilim, bir, məsələn 15 dekabr, tutalım, məsələn, bu neçəsidir, 3 iyul 2023-cü il və s. bu şəkildə. Burada da bizim, deməli, burada xəbər var, bu heç bir halda adlıq cümlə ola bilməz. Universitet illərim hamısı xəbərdir, onun puç olmuş arzu, istəyirəm, xəbərdir, mübtədadır. Aha, bu ikisi də mübtədadır. Universitet illərim, onun puç olmuş arzuları, mənim universitetlərim. Amma indi A variantına baxaq. Universitet, hansı universitet mənim arzuladığım? Burada ikinci dərəcəli üzvlərdən təyin var. Təyin olduğuna görə olacaq geniş adlıq cümlə. Dil nə üçün irsi deyil? Növbəti sualımız dil nə üçün irsi deyil? Uşaqlar çox vaxt fikirləşir ki, dil irsidir. Amma əslində irsi deyil. Ola bilər ki, bizim atamız fransızca danışır, amma biz Azərbaycanda doğuluruq və Azərbaycanca danışırıq. Bu, əsas budur ki, insanın yaşadığı mühit onun dilini müəyyənləşdirir. Yəni, insan o dili başlayır öyrənməyə.
Və bu səbəbdən də çox rahatlıqla deyə bilirik ki, dil bioloji hadisə deyil. Bioloji hadisə olmadığını, bioloji hadisə olmadığı üçün də bu irsi sayıla bilməz. Yəni, atam bu dildə danışır, anam bu dildə danışır, mənim hökmən bu dildə danışacağım demək deyil. Yəni, haradayıqsa o dili öyrənirik. Ona görə düzgün cavabımız D variantı. Qonaqlar yeməyi parçaladılar. Deyir burada ədəbi din. Ədəbi din 3 norması var. Fonetik, leksik, qramatik. Bunları yadınıza salın. Burada ədəbi dilin pozulub leksik norması. Söz düzgün deyil. Qonaq yeməyi parçalamaz. İt deyil ki, yeməyi parçalasa nə bilim heyvan deyil. Ax, bu. Adətən heyvanlar yeməyi parçalayır. Ona görə deməli bu olacaq leksik normanın pozuntusu A variantı. İlyas əməli yazı nümunələri tez-tez düşür imtihana, aydınlıq gecələr əsərinin əvvəlində hekayələrin ideyası məqsədi əhəmiyyəti qısa şərh edilsə, hansı olar bu birbaşa olacaq anotasiya? Demək olar ki, tez-tez anotasiya imtihana düşür. Əmr cümlələrinə aid xüsusiyyətləri seçin. Xəbəri feylin əmr şəklində olur, mütləq. Xəbəri mütləq feylin əmr şəklində olur. Əmr şəklində olduğuna görə ismi xəbərli ola bilməz. İki səhvdir, biri götürəcək. Yüksək hissə heyecanla desə, nida cümləsini çevirirəm. Xeyr, bu yanlışdır. Əmr edatlarının köməyinə qurula bilər, düzdür. Sonunda nida və sual işarəsi qoyula bilər. Amma bu zaman sonunda nida və ya sual işarəsi qoyulsa, bu artıq sual cümləsi olacaq. Digərlərdə doğru deyil. Hansı sözlər yazıldığı kimi tələffüz edilir? Burada, deməli, yanınıza saxlayın. Bəraət sözüdür, qirayətdir, şücayətdir, qənayətdir. Bunlar yazıldığı kimi tələffüz olunur. Ona görə bəraətdir, qənayətdir və bir də ehtiram. Ehlə başlayan sözlərinizi yadınıza saxlayın. Ehtiram yox, ehtiyat yox. Ehtiram, ehtiyat kimi tələffüz olunur. Hansı cümlələrdə güman şübhə bildirən modal sözlər var? Tez-tez düşür. Modal söz köməkçi nitq səsidir. Cümlə içinə daxil olduqda isə olur ara sözlər. Yəni, ümumiyyətcə, bu tezisi anlamaq üçün müəyyən qədər bazanız mütləq olmalıdır. Çalışın, hansı mövzuları başa düşmüşsünüzsə, onları əvvəlki video izahlarıma baxın. Orada mövzu izahlarını ətraflı vermişəm. Burada güman şübhə bildirən deyəsən, düzü təsdiq bildirir, kəşki. Güman şübhə bildirmir, bəlkə güman şübhə bildirir, olmaya güman şübhə bildirir. 1, 4, 5 düzgün cavabımız olacaq. Reylərinizi yazmağı, fikirlərinizi bölüşməyi unutmayın. Fikirləriniz mənim üçün çox önəmlidir. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik.